Şamaxı şəhərində mənəvi dəyərlərin təbliği fondu və Bakı Yunus Əmrə İnstitutunun birgə təşkilatçılığı Şamaxı rayon icra hakimiyyətinin dəstəyi ilə Seyid Yahya Şirvani Bakuvi və təsəvvüf ənənəsi mövzusunda birgə panel keçirilib. Tədbirdə Şamaxı rayon icra hakimiyyəti mənəvi dəyərlərin təbliği fondu, Bakı Yunus Əmrə İnstitutunun rəsmiləri ilə yanaşı Şamaxı ictimaiyyətinin nümayəndələri, alimlər, ziyalılar iştirak ediblər. Çıxış edənlər panelin işinə uğurlar arzulayıb, Seyid Yahya Şirvani Bakuvi ilə bağlı təşkil edilmiş tədbirin mənəvi irfani dəyərlərin təbliği baxımından əhəmiyyətli olduğunu qeyd ediblər. Paneldə ədəbi silsilə və Yahya Şirvani, İslam, təzəvvüf və xəlvətlik, Azərbaycanda birgə yaşayış ənənəsinin formalaşmasında təsəvvüfün rolu və Azərbaycan təsəvvüf ənənəsində xəlvətliyin yeri mövzusunda məruzələr dinlənilib. Panel çərçivəsində Şamaxı Təhsil İncəsənət Mərkəzində Türk təsəvvüf musiqisi konserti keçirilib. Pərvanə Mustafayeva, Cavanşir Seyfəddin oğlu, Şamaxı. Bildiyiniz kimi Bakı və Şamaxı Seyid Yahya Şirvani Bakuvinin həyat və fəaliyyətinə xüsusi yerə malikdir və bunlar nəzərə alaraq bu iki şəhərdə bu tədbirlər həyata keçirilir. Məqsədimiz mənəvi, dini dəyərləri, o cümlədən mədəni dəyərləri, Seyid Yahyanın ortaya qoyduğu insanlıq, birgə yaşayış, sülh, birlik anlayışlarının təbliği cəmiyyətə çatdırılması, bu dəyərlərin qorunub gələcək nəsillərə ötürülməsi və Azərbaycanda bu kimi dəyərli alimlərin yaşayıb fəaliyyətinin fəaliyyət göstərdiyini insanlara çatdırmaq, bildirməkdən ibarətdir. Və biz də çalışırıq ki, bu məqsədlə mənəvi dəyərlərin təbliği fondu olaraq bu tədbirləri mütəmadi həyatə keçirək, insanların mənəvi dəyərlərimizə diqqətini daha çox cəlb edək və mənəvi dəyərlərimizin təbliği işinə töhfə verək.